gedir. Sahibkarlığın inkişafına dəstək istiqamətlərindən biri də ailə biznesinə asan dəstək ABAD-dır. Artıq ABAD-a qoşulan ailələrin sayı bu gün 300-ü keçib və onların gəliri təqdim etdikləri məhsulun alıcılıq xüsusiyyətindən asılı olaraq 300 manatdan 3000 manata qədər dəyişir. Gəlirliyin kifayət qədər olması, öz hazırladıqları bəzək və digər əşyaları, istehsal etdikləri məhsulları ABAD-a təqdim edənlərin sayını günbəgün artırır. Bunu nəzərə alaraq bu gün ABAD mərkəzlərindən daha biri istifadəyə verildi. Sadəcə 9-cu olan ABAD Etnobutiki Fairmont Bakıda fəaliyyət göstərəcək. Satış mərkəzi xarici qonaqların və yerli sakinlərin Azərbaycan mədəniyyəti nümunələrinə olan marağının və tələbatının təmin edilməsi, ailə təsərrüfatları və dekorativ tətbiqi xalq sənətkarları tərəfindən istehsal edilmiş məhsulların satışına əlavə dəstək göstərilməsi üçün yaradılıb. Burada abadçıların əl işləri, suvenirlər, həmçinin ABAD-ın dəstək göstərdiyi ailə təsərrüfatlarının qida brendləri satışa çıxarılıb. Bu günə qədər ABAD-a 300 ailə deməli qoşulubdur və bu 300 abadçı ailənin hazırladığı müxtəlif əl sənətkarlığı, əl işləri və eyni zamanda qida məhsulları ABAD vasitəsilə sənədləşdirilir, standartlaşdırılır, qablaşdırılır. Onun logistikası təşkil olunur və sonda satış məntəqələrində satışı təşkil olunaraq əldə olunan gəlir yenidən həmin məhsulların hazırlayanlara, abadçı ailələrə deməli verilir. Yəni bu özü özlüyündə bir sosial layihədir. Cənab prezidentin deməli bu ailə təsərrüfatlarının inkişafı üçün, kiçik və orta sahibkarlığın inkişafı üçün həyata keçirdiyi islahatların bir tərkib hissəsidir. Ülvi Mehdiyev bildirdi ki, mərkəzin yaradılmasında həm də Azərsun Holdingin dəstəyi də olub. Acıabadda biz bərabər xurda kağızları, tökülən kağızları bərabər yığırıq, kağız toplama mərkəzləri və bu da ağac kəsmənin dünyada azalmasına səbəb olur. Kullandığımız, istifadə etdiyimiz kağızı yenə karton olaraq istifadə edirik. Xatırladaq ki, ABAD ailə biznesinə asan dəstək publik hüquqi şəxs Prezident İlham Əliyevin 23 sentyabr 2016-cı il tarixli fərmanına əsasən Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində yaradılıb. Məqsəd Azərbaycanın sosial-iqtisadi inkişafında vətəndaşların fəal iştirakına, kiçik və orta sahibkarlığın inkişafına, əhalinin məşğulluq səviyyəsinin artırılmasına və rəqabət qabiliyyətli ailə təsərrüfatının formalaşdırılmasına dəstək vermək üçün sosial yönümlü layihələrin həyata keçirilməsidir. ABAD-ın fəaliyyətinin prioritet istiqamətləri dekorativ tətbiqi xalq sənətkarlığı və qida məhsullarının istehsalı sahəsində fəaliyyət göstərən ailə bizneslərinə dəstək verməkdir.